Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əmzadə və verilişimizin bugünkü qonağı AK Partiya Başqanının birinci müavini Əhəd Məmmədlidir. Əhəd bəylə baş tutmuş parlament seçkiləri ilə bağlı müzakirə aparacaq. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əhəd bəy, xoş gördük. Xoş gördük. Necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. Buyurun. İlk sualım, təbii ki, seçki bitdi, fikirləriniz. Dairənizdə nə baş verdi? Xahiş edirəm, bu məqama toxunaq. Dairəmizdə əvvəl gözlədiyimiz prosesdə təəssüf olsun ki, hamısı baş verdi. Minimum, şahsən mənim namizəd olduğum 33 saylı Xətai birinci seçki dairəsində minimum fəallıq var idi. İnsanlar az gəlirdi seçkiyə. İnsanların az görünürdü ki, o marağı, yəni inanma seçkiyə yoxdur. İstənilən səviyyədə bu yoxdur. Həm də ola bilsin, hava da öz sözünü demişdi, amma seçki aktivliyi görürdük ki, zəifdir. Oradan bizə, məsəl üçün, xəbərlər gələrdi daha. Sonra, məsəl üçün, biz partiyalara bu seçkidə iştirak edirik. Yəni, mən partiyanın namizədi idim və bizim partiyanın səlahiyyəti nümayəndələri iştirak edir. Səlahiyyəti nümayəndə də bilirsiniz ki, bütün namizədin bütün səlahiyyətləri onda var. Bir dənə seçilməkdən başqa səlahiyyəti nümayəndə namizədin yerinə hər şey edə bilər. Amma bizim səlahiyyəti nümayəndələr deyirdi ki, onlarla elə davranırlar ki, məntəqələr ged orada otur, heç eləməyə, adi müşahidəçilər kimi, ki, müşahidəçiyə belə davranmamalıdır bu cür. Nə sayda imkan vermədilər. Baxırdıq, məsələn, aktlar gedir, Hüseyin Balı, heç bilmirik, o Hüseyin Balıya səs verilir, yoxsa sizə. Və yaxud bir məntəqədə, məsəl üçün, dedilər ki, sizə 4 səs dedilər əvvəl, sonra biz biraz şükürdüq elədik, biraz etiraz elədik, sonra dedilər, hə, yox, 9 səsdir. Elə. Yəni, bax, belə, sonra məsəl üçün, digər məntəqədə mənə 3 ya 4 səs yazıblar, amma mənim orada bir səs verən mənə dedi ki, mən şəxsən deyil, sizə 8 nəfərlə bir səs vermişik, məsəl üçün. Yəni, bu, siz burada o saat görünmüşdü ki, bu proseslər necə baş vermişdi, səs vermələrdə bizim nümayəndələrə imkan vermirlər səs vermək. Kimdən görür ki, 15 metrə o yerlə sən nə bilirsən ki, orada kim o sayı və yaxud deyirlər, otur orada, sən nə bilirsən ki, o şəxsiyyət vəsiqəsi harada qeydiyyatlandı, necə səs verir, kimə səs verir. O tuturmuşlar müşahidəçiləri, bütün nümayəndələri, müxalifətin, 10-15 bir tərəflərin fərq etmək. 10-15 metr o tərəfdə oturmuşlar, stulda oturun, heç sakitcə o məktəbdə o şagird müəllimin qarşısında necə oturun, elə edin və biz də burada istədiyimizi eləyə qədim. Bu seçkilərdə yeni bir know-how bu fikirləşdirdilər bizim dairələr. Ambulans gəlir, birdən məntəqə sədrlərinin ürəyi tuturdu, ambulans gətirirlər. Bir neçə dairədə belə bir hadisə baş verir. Məsələn üçün, Toral Abbasının namizəd olduğu məsəlimi 21-ci saat seçki dairəsində 2 məntəqə sədrlərinin ambulans gəlmişdir. Belə, yəni ki, bu qədər, yəni bu artist deyirlər özlərini vururda, həkim gəldi, göy məntəqə sədrinə iynə vurur, bizim müşahidə, Səlahəti nümayəndə çəkilin, oyunu, biz görmüşsünüz, onun bu arxa nahiyyəsinə iynə vururuq, ayıbdır, siz baxmayın, bu qədər bir yağmurçılıqlar. Məsələn, bu da deyir, mən bir saniyə başımı çəkdim, 251 nəfər yazmışdı, sonra gördüm 251 nəfər. O bir saniyədən istifadə edib, ikili iki elib, güya 351 nəfər iştirak edib. Yəni, bilirsiniz, bu qədər belə bir bizim məntəqə sədrlərinə belə bir qəşəng bu qıdırnaq arası bu məharətləri göstərdilər, necə o vəziyyətlərdən çıxmaq olar. Əd bəy, etirazlar dünəndən başladı və ilk səhv etmirəmsə etiraz edənlərdən birisiniz və Zəlimxan Məmmədli, Ruslan İzzətli bir yerdə bir yerdə etiraz etdiniz və polis müdaxilə edərək sizi bölməyə apardı. Bölmədə nə baş verdi sizə, nə dedilər, bunu nə ilə əsaslandırdılar? Vallahi elə Xətai 30 saat seçki dairəsinin qarşısında ilk olaraq bu, biz dediyiniz namizədlər mətbuat konferansı keçirdik. O zaman artıq bir gördük, polislər oradadır və başladılar müdaxilə eləməli. Birinci mənə saxladılar, mənim doğma bölümü, polis bölümü, dırnaq arası doğma, mənə yaxşı tanıyırlar. Ümumiyyətlə də bu son vaxtlarda nəsə polis mənim başımda fırlanır, bilmirəm, bu, ondan da əvvəl müsavat miçin təyin eləmişdi, onda da mənə saxlamışdılar. Burada da gəldilər, pöpəxə edirəm, mən namizədə, mənim toxunulmazlığım var, orada da şəkillər də var, necə başımdan tutur, belə salır pöpəxəyə. Sonra getdim orada və haradasa sonra digər namizədlər gəldilər. Bir 10 dəqiqə olmadı, sonra rəis müavini gəldi, müəllim, sizə böyük hörmətimiz var, bağışlayın. Dedim,
heç deyirmisiniz bu deyən də onlara deyən də dedi saxlayın. Sonra deyən də dedi buraxın. Yəni belə bir mənzərədir. Görünür ki, DSK-nın qabağını istəmirdilər. Biz nəsə bir mətbuat konfransı keçirək. Ona görə bunun qarşısı alınmışdı. Sonradan bax gördük ki, biraz abardıblar. Axı biz sizdə ki, namizədin deputatlığa namizədin toxunulmazlığı var və konstitusiya məhkəməsinin son qərarına qədər biz deputatlığa namizədik. Yəni bu bizim səlahiyyətlərimiz durur. Ona görə onu deputatlığa namizədə ancaq prokurorun rəsmi qətnaməsindən görə həbs edilə bilər, saxlanıla bilər. Bu, gördük ki, biraz avardıblar, ağ ediblər. Amma yenə bir abur oldu, hamı gördü necə deputatlığa namizədən davranıldı, necə həmən o mətbuat konferansı dağıdıldı. Hamı bunu gördü, amma bu məsələyə gördüm, mən məhkəməyə verəcəm polis. Yəni, mən necə əvvəl məni saxlamışlar Xətai polis idarəsi məhkəməyə verdim, artıq məsələmiz Avropa da verildi, çünki bunlar məni gözlədi ki, bizim məhkəmələr məni haqsız polisə haqlı çıxardı. Bu məsələni mən sona qədər gedəcəm, bu məsələni də Xətai polis, 35 sayıq Xətai polis idarəsi məhkəməyə verəcəm və bu məsələni də arxasına düşəcəm ki, qod bilsinlər, bilsiniz, qod bilsinlər ki, belə olmaz, kimin nə vaxtı ilə tuturlar, saxlayırlar, qod bilsinlər ki, bu məsələn ki, mən Xətai polis idarəsini məhkəməyə verəndə Xətai polis idarəsini həmən o müstəndiqlər gəldilər məhkəmədə, əziyyət çəkdilər, gəldilər bəraət üzərinə qazanmağa məcbur oldu. Qoy biraz görsünlər ki, elə deyil, elə nə istəyirəm, eləyirəm. Yəni, əziyyətləri necə bunlar sıravilərə, piyadalara qara işlər etdirirlər. Qoy o piyadalara da biz maksimum əziyyət verək ki, qoy piyadalar bilsinlər ki, kiminsə əlində oyuncaq olmasınlar, sifarişçi olmasınlar. Əhəd bəy, dünən gecə saatlarında, axşam saatlarında daha dəqiq, Mərkəzi Seçki Komissiyasının önündə də oturaq aksiya oldu və polis müdaxilə etdi. Hətta yaralanan şəxslər də oldu Müsavat Partiyasından. Bu aksiyaya və polisin müdaxiləsinə sizin münasibətiniz? Biz qınadıq, yəni bizim partiya başqanı rəsmi bəyanat verdi. Yəni bu məsələ qınanılır və bu polisin bu hərəkəti qeyri-qanunsuz hesab edirik və onların haqqı idi, haqqı tələb edir, namizədlər yeri biz sivil qaydalıyız, haqq tələbini bildirirlər. Burada yəni qeyri qanuni heç nə yox idi, biz bunu qınayırıq. Yəni, bu onu göstərir ki, hamı namizədlər narazıdır, insanlar narazıdır. Yəni, biz siz o hamı görürsünüz, artıq utanılmış incəsənət xadimləri, jurnalistlər belə, Faiq Ağayev belə bu hakimiyyətin belə deyil, incəsənət xadimi belə artıq bu məsələ bu seçkiyə bir ironiyalıq bir ifadə işlətmişdir. Yəni, biz hamı qınayır, hamı gülür, yəni olmaz belə. Bu bir artıq bir hashtagdır, yəni üzünə tüpürənlər. Hamı deyir ki, üzünə tüpürənlərin parlamenti. Mən onu dünən də dedim, biz saxlanılıb, sonra buraxılandan sonra jurnalistlərə də bölmənin qarşısında bu müsahibə verəm. Dedim, mən belə fikirləşim, şəxsə öz adına, yaxşı gələm, mən bu parlamenti düşmədim. Mən beləm, siz də namizədiniz, yaxşı gələm, siz də düşmədim. Çünki bu üzünə tüpürən parlamenti olmaqdansa, bu ümumi məsələdə olmaqdansa, bu ümumi zərbəni almaqdansa, yaxşı gəlir biz ona düşmədik. Belə adamlarla bir parlamentdə olmadıq. Yəni, görürsünüz bu. Mən deyirdim ki, 2015-2020 parlamenti Azərbaycan parlament tarixinin ən rüsvaçı parlamentidir. Artıq 2020 və 2025 vaxtda bu hesablanan parlament görünür, bu 2015-2020 parlamentin rüsvaçılığı daha üstələdi. Yəni, sosial şəbəkədə belə fikirlər yayılıb ki, bu parlamentdə çox getməyəcək və maksimum 1-2 ildən sonra bu parlamenti buraxılacaq. Çünki kifayət qədər narazısılıq var ki, elə köhnə deputatlar idi, təzədən seçildi. Bu fikirlərə münasibətdir. Biz ümumiyyətlə bu söhbətlər əvvəldən gedir, seçkilər başlamışdan əvvəldən. Yəni ki, bu təkcə bir seçkilərin nəticələrinə görə bu söhbətlər yetmir. Bu bir məsələ var ki, aprel ayında bu artıq bu şaya yayılıb referendum gözlənilir. Azərbaycan referendumunda və parlament sistemində proporsional sisteminin qayıtması. Və artıq bu baş verirsə, parlamentin buraxılması. Bəli, bu məsələ gedir. İndi referendum olsa, artıq bu parlamentin buraxılması, o sözləri, proqnozları daha reallığa çevriləcək. İndi görək, bu referendum olacaqmı, deyilənləri olacaqmı, Azərbaycanın parlament səlahiyyətləri güclənəcəkmi, proporsional sistem qayıdacaqmı, artıq bu baş verirsə, ondan sonra həmən bu mülahizələr daha reallığa biz faktlara əsaslanaraq deyə bilərik, hə, bu parlament 5 il getməyəcək. Əhəd bəy, önəmli məqamlardan biri də beynəlxalq missiyanın verdiyi bəyanatdır ki, beynəlxalq missiya mənfi qiymətləndirdi bu seçkini. Ümumiyyətlə, sizin fikrinizcə bu Azərbaycanın beynəlxalq nüfuzundan nə dərəcədə təsir edəcək?
pisiz mənfi təsir eləyəcək. Amma mən bu müsbət qiymətləndirmədilər. Amma biz bir növ siz fikir veririz, istər bu ATƏT-in, istər də Amerika Departamentin bəyanatlarında bir kəskin də bir bəyanat olmadı. Yəni, təəssüf edirik. Yəni, biziz bundan bir, bəzi bizim dostlar sevinir, elə bir ki, büyük qələbə qazan, biz elə qədər bəyanatlar hələ seçkilə görmüşük ki, bu da o bəyanatların biridir. Bu yaxınlarda dövlət başçısı deməmişdir ki, bizim üçün ATƏT-in Avropa Şurası və ya digər strukturan bəyanatları bir kağız parçasıdır. Ondan oyunu heç nə. Yəni, bu bəyanatlar bu parlamentin legitimliyini heç bir şübhə doğrultmayacaq. Bu parlamentin legitimliyi hamı tərəfindən qabul ediləcək təəssüf. Dünən Real Partiyasının sədri İlqar Məmmədov hər kəsi 16 fevralda mitingə dəvət elədi bütün Azərbaycanı, eləcə də müxalifəti. Sizcə onun bu çağırışına ay verən olacaqmı, xüsusilə müxalifət cəbhəsində? Bilirsiniz, miting 28 may metro stansiyasında göstərilib. Məlum məsələdir ki, 28 may metro stansiyasında bu hakimiyyət razılıq verməyəcək və razılaşdırmamış mitingə mən cəmaat demirəm, həmən o partiyalar çıxacaqmı? Bu da elə sual. Amma biz məsələn bunu ilk elə olaraq elə sizin kanala deyirəm. Bugün AX Partiyada müzakirə olunacaq. AX Partiyanın fikri var məhsul stadionuna miting müraciət eləmək. Bu daha realdır. Çünki məhsula razılıq vermək hakimiyyət üçün daha realdır. Nəinki 28 maya. Biz əgər nail olsaq ki, məhsul stadionuna razılıq verilsin, maksimum dərəcədə çalışacaq ki, bir etiraz aksiyası keçirir və bu etiraz aksiyası gücü həm Azərbaycan daxilində, həm Azərbaycan xaricində bilinsin ki, xalq həqiqətən də bu saxtakarlığa etiraz edir. Necə prezident özü demədi ki, xalq etiraz eləsin ki, eləmir, deməli seçkilər demokratik keçir. Yəni, bunun bir iki dənə sətiri altı həm mesajı da edir. Burada biz həm də bir prezidentin sətiri altı xalqı çağırışını da görə bilər ki, prezident özü deyir ki, bu etiraz edeyim, mən də ləv edeyim. İndi o baxımdan, əgər biz məhsul stadionunda mitingə razı ala bilsək, bu bir fürsət olar. Çünki yenə məhsul stadionunda bu hakimiyyətin də gənə reallığının daşıdır. 28 mayda razılıq verməkdən, məhsul stadionunda razılıq verməkdən daha reallıqdır. Biz də reallıqdan irəli gedərik, biz həmən o meydanın. Əhdi bəy, sizcə müxalifət, belə deyim, real partiyasında Erkin Qədirli məsələsindən sonra və İlqar Məmmədov da onun bu qələbəni halallıqla qazandığını dediyindən sonra müxalifət bu çağırışa gələcəkmi, birlik göstərə biləcəkmi? Azı görəm ki, baykotçular göstərməyəcəklər o birliyi. Çünki mən də razılaşdırılmış mitingi 28 maya veriləsinə inanmıram. Bu olmuyor. Hə, razılaşdırılmamış mitingə. Ümumiyyətlə, həmən o partiyalar gedəcəklər, bu da sual altındadır. Geçsələr belə, məsələn, ən azı baykotçuların bu razılaşdırılmamış mitingə qoşulacağını mən gözləmirəm. Hə. Bizim partiyaya gəldikdə biz bu məsələni müzakirə edəcəyik. Amma yenə də biz özümüzdə ayın 18-nə bugün müzakirə edəcəyik, məhsul stadiona ola bilsin, mitingə müraciət edəcəyik. Fikriniz maraqlıdır mənim üçün. Erkin Qədirlini sosial şəbəkələ qınayanlar daha çoxdur, nəinki onun parlamentə düşməyinə sevinənlər. Necə düşünürsünüz, tək bir nəfərlə parlamentdə hər hansı bir iş görmək olarmı, yoxsa mütləqdir ki, bir fraksiya olsun orada? Bəli, sizə bir söz deyim. 1993-cü ildə parlament seçkilərində indiyə qədər hansı müxalifət partiyalarını, hansı müxalif liderləri, olan nümayəndələri kimi parlamentə buraxıblar? Bu, hakimiyyətin razılığı ilə buraxılaşdır. Mən demirəm ki, bunlara hakimiyyətə, bunlara satılıb gediblər. Amma hakimiyyət istəməsə, indiyə qədər heç kəsi parlamentə buraxmaz. Bu, həmişə belə olur. Ona görə bilirsinizmi? Yox, bir nəfərdən heç demək olmaz. AXÇP 2000-ci ildə parlament AXÇP-yə 7 mandat vermişdi. 7 mandatla Əli Kərimli başda olan AXÇP nə elədir ki parlamentdə? 10 il Əli Kərimli parlamentdə oturur. 1995-də, 2005-ci ildə 10 il Cəmil Həsənli 2000-ci ildən 2010-cu ilə qədər parlamentdə oturur. Nə eləyib ki? 2005-ci ildə Musavat ələ bir üstəgəl Pənav Hüseyin 5 nəfərlə 5 il oturdular. Nə etdilər ki? Və yaxud ondan da əlavə İqbal Ağazərdə 10 il oturmuşdur. Dəyişik, təbii ki, Erkin Qədirli də heç Erkin Qədirli Superman deyil ki, amma o demək deyil ki, Erkin Qədirli niyə getməməli? Yaxşı, onda yaxşı, bu onda bəs 2000-ci ildə AXÇP niyə getdi? Cəmil Həsənli niyə getdi? Musavat niyə getdi? Başa düşürsünüzmü? O Erkin Qədirli o adam qınıyar ki, AX Partiya qınıyar, məsələn qınıya bilər, bizim o haqqımız var. Niyə getdin? Çünki biz elə getməmişik. Düzdür, deyə bilərsiniz ki, sizə
hələ bu mandat da verməyib. Amma sizə deyim, həmən bu seçkilərin axşamı, siz də diqqət etdiniz, istər saytlarda, istər televiziyada, məsəl üçün, ARB-də və digər telekanalda Vahid Azərbaycan Partiyasını 3 yer yazmışdır. Bu faktdır bu. Sonra səhər nə dəyişdi, bilmirəm, bizə sıfır yəni. Yəni, Vahid Azərbaycan Partiyası 3 nəfərlə təmsil oluna bilərdi bu parlament seçkilərinin AX Partiya. Və biz ana müxalifət olsaydı, biz ana müxalifət olasıdır. Yəni, nə deməksəm? Ona görə hansı adamlar Erkin Qədirini qınlayır? O adamlar ki, özəri parlamentdə oturublar və parlamentdə iştirak etməyəsə güyənlə olacaq. Baxın, mən sizə bir fakt edeyim, 2000-ci ildə Mir Mahmud Miralıoğlu mandat qazanmışdı və getmədi. Mandatından imtina elədi. Amma həmən o 2000-ci ildə Əli Kərimli 6 nəfərlə getdi, həmən o parlamentdə oturdu. İndi 2020-ci ildə daha çox müxalifətçi kim tanınır? Mir Mahmud Miralıoğlu yoxsa Əli Kərimli? Mandatından imtina edən, yoxsa 7 mandat alıb parlamentdə oturan. Nə qazandı Mir Mahmud Miralıoğlu? Mir Mahmud Miralıoğlunu 2000-ci ildə parlamentdə qoymayanlar, 2005-ci ildə özəri getdi parlamentdə oturur. Ona görə bilirsiniz, mən Erkin Qədiri bir nəfərin heç edə bilməz, amma düz eləyir. Qərarım da düzdür, dəstəkləyirəm. Zatən Erkin Qədiri heç vaxt da prinsipial müxalifətçiliyinə seçilməyən bir adam olub. Bir tərəf daha çox bir tərəf vizyonuna malik olan, hüquqşünas, bir tarixçi mi deyək, yəni belə bir ziyalı bir vizyona malik olan bir adam olub. Geçsin, otursun. Güya oturmasa orada nə olacaq, inqilab olacaq. Yəni, bilirsiniz, bu biraz bu cür yanaşmalı düzgün saymıram və bu adamın belə üstünə düşünməsini də düzgün hesab eləmirəm. Kim, bax, yedidikləri filan kəs mənim haqqımı yedi deyənlər var. Filan kəs sənin necə haqqını yeyibsə, filan kəs necə dövlət, hakimiyyət parlamentə buraxıbsa, 10 il bundan əvvəl də sənin də elə parlamentə buraxıblar. Heç kəs deməsin ki, yox, mən parlament düşəndə mən özüm düşmüşəm, mən məcbur eləmişəm Heydər və İlham Əliyevi. Amma indi məni buraxmırlar, amma mənim rəqibim buraxırlar, onu Əliyev hakimiyyəti buraxır. Xeyr, yalan deyil. Sən utsan da, udmasan da dövlət, hakimiyyət istəməsə, indiyə qədər müxalifətdə heç kəs mandat qazana bilməz. Deməli, hakimiyyət buraxıb. Bəli, Erkin Qədirin də hakimiyyət buraxıb. Bəli, mən də seçilsədim, mən də. Siz də seçilsəniz, siz də hakimiyyət buraxırsınız. Necə əvvəlkilərdəki olduğu kimi? Ona görə heç kəsin qınamağı mənəvi haqqı yoxdur. Əhəd bəy, və son sualım, növbəti addımlarınız nə olacaq? Şikayət edəcəksinizmi? Ümumiyyətlə, bu hansı həddə qədər şikayət etmək fikriniz var? Və ümumiyyətlə, bu etirazların sizcə davamı gələcəkmi, yoxsa bitdi? Şikayətlərimiz sona qədər gedəcək. Bütün sivil müstəfidə biz şikayətlərimizi davam etdirəcəyik. Güman edirik ki, bu şikayətlərə bir müsbət cavablar gələcək. Düzdür, mən skeptikam bu məsələdə. Amma yenə də biz bizdən gələn eləyəcəyik hüquqi müstəvidə, əlimizdən gələn. Fikrimcə, etirazların davamı, bilirsiniz, xalq qoşulsa, xalqda bir etiraz var. Amma bu etiraz hələ sözdür, əmələ keçmir. Həm əmələ keçsə, bunun davamı olacaq. Yox, əmələ keçməsə, ancaq bu müxalifətin cəhdlərlə, səylərlə olsa, xalq müxalifətin yanında olmasa, xalq bu etiraz səsinin yanında olmasa, bu etirazların uzun müddətdə olacağına inanmıram. Təşəkkür edirəm, Əhəd bəy, çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı AX Partiya Başqanının birinci müavini Əhəd Məmmədli idi. Sağ olun, salamat qalın.